Bibi Heybətdə neft fontanı yanğını. Azərbaycan kinosunun tarixi məhz bu filmdən başlayır. Bundan sonra ağ-qara filmlər bir-birinin ardınca sıralanır. Çox sonralar isə rəngli filmlər çəkilir. Bugün həmin o tarixdən Azərbaycan kinosunun yaranmasından 124 il ötür. Ay cəma! Bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Ötən illərin hər daşından, izindən bizi Azərbaycan kinosu xəbərdar etdi. Həm güldürdü, həm də düşündürdü. Çəkilən bütün filmlərdə ideal insanları, ali dəyərləri görməyimizlə yanaşı, cəmiyyətimizin neqativ halları ilə də üz-üzə gəldik. Bir sözlə, milli kinomuzla çox əsrlik tariximiz fərəqləndi. Bundan sonra isə qarşıda yeni hədəflər, məqsədlər dayanır. Kişini evə bağlayan kəndir. Çox sağ ol. Kino danışan və hadisələri ekran vasitəsilə göstərən bir aləmdir. Həm də elə bir aləmdir ki, hərdən onun qəhrəmanlarının yerində olmaq, dünyanı xilas etmək istəyirsən. Kinonun gücü ifadə edilməyəcək qədər geniş və təsirlidir. Bəzən çökmüş bir insanı ayağa qaldırır, bir ordunu ruhlandırır. İstəməzsən ki, ya səni, ucqar dağ kəndinin sakinini uzaq Niviya səhrasında görsünlər, alqışlasınlar, hə? Yax! Azərbaycan kinosu dayanmır, inkişaf edir, irəli gedir. Əlbəttə ki, müəyyən problemlər var, olacaqdır. Amma birinci növbədə mən danışmaq istəyərdim ki, tamaşaçı daha ciddi yanaşmalıdır kino sənətinə. Kino sənətində özünü axtarmalıdır. Təkcə yaradıcı adamlar yox, tamaşaçı özü də yaradıcıdır. Əgər mən hər hansı bir filmə baxıramsa, bu bir saat, iki saatlik mənim yaradıcılığım olmalıdır. Mənim oğlumdur. 124 illik kino tariximizə boylananda bir-birindən maraqlı, dəyərli ekran işləri gözümüzün qabağından lap elə kino lenti kimi keçir. Son illər kino sənayesində müəyyən uğurlarımız olsa da bu hələ tamaşaçını qane edəcək səviyyədə deyil. Ay, Moşu. Ay, indiki sulara baxıyım. Maykayı ağ salmışam, qara çıxıb. Hansısa bu və ya digər filmin istehsalına başlayanda onun texnikasını hardan tapaq, o birisi məsələsini necə həll eləyək, kimi problemlər kinonu həm istehsalat müddətini artırır, həm də yaradcılığı istər-istəməz o bir çərçiviyə salır. Rəis məşğuldur. Axı. Mən də məşğulam. Axı. Zülüm ox dedi, qurtardı. Azərbaycanın kino sənayesində çalışan və bu işdə ömrünü fəda edən sənətkarlarımız da az deyil. Bu silah dünyaya mərd gəlib mərd gedənlərin son silahıdır. 70-90-cı illərdə bəzi uğurlarımız vardı. Bunlar hamısı yavaş-yavaş yetişmişdi. Sonra biz qırıldı bir əlaqə. İndi yenə də yeni nəslin yetişməsi üçün müəyyən illər lazımdır. Və təbii ki, bütün o kino bilirsiniz ki, müxtəlif sənətlərin birləşdiyi bir yerdir. Yaxşı toparlanmaq lazımdır və yenidən Azərbaycan kinosunu inkişaf elətdirmək lazımdır. Cəmiyyətin istəyi və tələbatı olmasa, heç bir sahə inkişaf edə bilməz. Müstəqil Azərbaycan kinosu məhz müəyyən mərhələləri keçib uğurlar əldə edib. Dəvətnamədir. Gələn əsrə dəvət eləyirlər. Peşəkarların kinoya xidmət eləyən, istəyir kamera arxası, istəyir kamera önü çalışan hər kəsi, kinoya xidmət eləyən, kinonu sevən hər kəsi təbrik eləyirəm gün münasibəti ilə. Açığı problemlərdən həmişə danışırıq. İnşallah ki, həllini tapar. Bugün 44 günü vətən müharibəsini, bu müharibədə qəhrəmanlıq göstərən oğullarımızın keçdiyi döyüş yolunu özündə əks etdirən filmlər çəkilir. Bu filmlər həm də tarixdir. Azərbaycan kino sənətinə dövlətin böyük diqqət və qayğısı var. Müxtəlif iri layihələr həyata keçirilir, uzunmüddətli səmərəli fəaliyyətlərinə görə kino xadimlərinə prezidentin fərdi təqaüdləri, fəxri adlar və mükafatlar verilir. Bu isə həyatını kinoya həsr edən sənət fədailərini daha şövqlə işləməyə, qrup yaratmağa sövq edir, həvəsləndirir. Nuray Mustafa, Ayşən Cümşudova, İlxan Novruzov, Xalid Əliyev, ASTV Xəbər.